Anons etdiyimiz xəbərə çatdıq. Bərdədə saxta əlilliyi üzə çıxan vətəndaş həkimə hücum edib. Əyani müayinə zamanı müəyyən edilib ki, 2016-cı ildən bəri hər ay 1300 manatdan yuxarı pensiya alan vətəndaşa əslində saxta formada ikinci qrup əlillik təyin olunub. Saxta əlilliyin aşkar olunmasından hiddətlənən Bərdə rayon sakini Şəmail Mustafayev Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin qadın həkim ekspertinə hücum edərək onu yumruq zərbələri ilə döyməyə başlayıb və nalayiq ifadələr işlədib. Otaqdakıların müdaxiləsi ilə kənarlaşdırılan vətəndaşın hərəkətləri barədə araşdırma aparılır.